Namını seçenler sana mahtaya bütün yepyeni videoları karşılayan dostlar bütün Clash of Clans'da Clash of Clans çift oynayıram. Çiftini necə işlediğimiz videoda videoya da seçeceğim. Başında 1 milyon elmasım olur. Bu elmas yerini görsəz sağda elmas yerin bir yeri 1 milyon idi. Mən çox yerə, çox şeyi xəstədiyimə görə, hamısını yüksəltdiyimə görə 60-60. Bunun birinə dostlar çoxlu-çoxlu eləmək üçün 1000 elmas xəstəni. Çoxlu-çoxlu getdiyimə görə dostlar 1 milyon 378 min elmasım qalıb. Amma yenə də qəşəngdir. Buna göstərdim. Üçüncü səviyyə. Bu səfər Pekka çox işimə yarayır. Bu iyiləşdirməni götürüm, mətum eləsin. Ölməyim. Əjdarha, bu əjdarhadan, bu əjdarhadan, bu əjdarhadan. Qalan bu ikiyə də yox, bu tutmur. Bu. Bütün hamısını eləyib dostlar. Büyülərdən də bütün hamısı dostlar altındır məndə. Skelet büyüsü. Sonra öfçə büyüsü götürürüm. Yox, onsa Barbarcraft da öfçə büyüsü var. Klonlama götürürüm 200 dənə. Bura saldırdım. Çiçi de bir gün çekeceğim gözümün dostlar çiçi. Birinci yer olduq. Amma çitdə olduq ki, 0 puanımız olur.